xeyir olsun, əziz izləyicilərə yaşama gözəldir canlı yayımına başlayır. Bugün həmişə ənənəvi vaxtımızdan bir qədər uzun olacaq efirimizin zamanı. Yaşama gözəldir daha uzun müddətli bugün efirdə olacaq və iki fərqli klinikanın gözəl mütəxəssislərini efirə təqdim eləyəcəyik. Odur ki, diqqətiniz efirimizdə olsun və təklif eləyirəm ki, bugün proqramımızı sonuna qədər izləyəsiniz. Studiyamızda xarici mütəxəssislər də olacaq və hansı problemlərlə bağlı müzakirələr olacaq. Bunu anonslardan sizə təqdim eləmişdik. Öncə biz podagra və yalançı podagra xəstəliklərindən danışacağıq. Bioloji təbabət klinikasının mütəxəssisi studiyamızın qonağı olacaq. Ardından isə biz danışacağıq serebral iflic və onun aradan qaldırılması və bu profildə Azərbaycanda yeni gözəl bir klinika, IRS klinikası fəaliyyətə başlayıb. Həm rəhbəri, həm də xarici mütəxəssisləri ilə studiyamızda qonaqlarımız olacaq. Odur ki, diqqətiniz efirimizdə olsun. Biz başladıq. Suallarınız varsa buyurun. Tibbi marifləndirməni həyata keçirən Yaşamaq Gözəldir də bu dəfə fizioterapiya və reabilitasiya xidmətləri təqdim edən IRS Reabilitasiya Mərkəzinin mütəxəssisləri studiyada. Mən Lailə Horus. Maria Gizella. Salam. Və IRS Reabilitasiya Mərkəzinin rəhbəri Sevdaxan Məmmədova mərkəzdə müalicə proseslərinin hansı şəkildə aparıldığından, keyfiyyət və komfortun necə təşkil olunmasından məlumat verəcəklər. Biz müzakirəmizə davam eləyəcəyik. Mən sizə dedim ki, reklamlardan öncə, daha doğrusu fasiləmizdən öncə mən tamaşaçılarımıza vurguladım ki, yeni Azərbaycanda fəaliyyətə başlayan və artıq uğurları ilə, nailiyyətləri ilə həmvətənlərimizə tanış olan IRS klinikasının rəhbəri və mütəxəssisləri studiyamızın qonağı olacaqlar. Öncə mən IRS klinikasının rəhbəri əzizimiz Sevda xanım Məmmədovanı studiyamıza dəvət eləyirəm. Buyurun, zəhmət olmasa Sevda xanım. Xoş gəldiniz, maşallah, hər zamanki kimi gözəl. Sağ olun, sağ olun, teşəkkür edirəm. Xoş gəldiniz, sizi görməyimizə çox şadırıq studiyamızda. Sağ olun, sağ olun. IRS klinikasına danışanda biz... Mən fürsətdən istifadə edib, hər kəsin bayramını təbrik edirəm. Təşəkkürlər, biz də sizi təbrik edirik, hər zaman möhtəşəmdir. Siz biraz da gözəllik qatdınız. Təşəkkür edirəm. Sevda xanımdan həmişə biz efirdə danışırdıq, çünki bizi kulisdən izləyirdi. Tamaşaçımıza adını çatdırırdıq, özünü tanıtmamışdıq. Bugün özünü də tanıtacağıq. Əslində, niyə Sevda xanım klinikanın rəhbəri olaraq bugün studiyamızın qonağıdır? Çünki onun yanaşması, onun o klinikanın açılış mərhələsi heç də belə deyək təsadüf olmayıb. Sevda xanım serebral iflicdən əziyyət çəkən uşaqlar kateqoriyasına xüsusi bir həssaslıqla yanaşır və hətta bura dəvət elədiyi mütəxəssislərinə belə bir xüsusi öz yanaşmaları var, o incəlikləri var, özü bizə deyəcək. İstəsiniz, əyləşin, müzakirəmizə başlayaq. Sevda xanım, öncə yaxşı olardı ki, elə IRS klinikasının yaradılması barəsində bizə danışardınız. Biz bu barədə dəfələrlə tamaşaçımıza məlumat vermişik, amma sizin dilinizdən eşitmək çox gözəl olardı. Bir daha xoş gəldiniz. Sağ olun, təşəkkür edirəm. Mən öz problemlərim vardı. O problemlərdən sonra doğrudan da tədaviyə gələndə gördüm ki, serebral iflicli xəstələri gördüm və doğrudan da bu mənim diqqətimi çox cəlb elədi. Bunlara yanaşmalar, müəyyən bir şeylər vardı ki, qıraqdan nəzər yetirirdim və görürdüm ki, doğrudan da Azərbaycanda buna ehtiyac var. Belə bir qərara gəldik. Çox sağ olsun, yəni bu işdə bizə yardımcı olan insanlara doğrudan öz xeyirxahlıqlarından bizə çox yardımcı oldular və biz bu işə başladıq. Biz 7-8 ayda müzakirələr aparırıq, yəni başqa dövlətlərlə danışıqlar aparırıq, bunları axtarışındayıq. Necə elə ki, doğrudan da bizim bu serebral iflicli uşaqlara köməkliyə eləyək və bunların ailəsinə. Doğrudan da bu çox ağrılı bir hadisədir, çünki məncə bu sınaqdır, bu imtihandır valideynlər üçün və biz də bu valideynlər deyil də, bu bizim üçün də bir sınaqdır. Bizim yanaşmamız da buna görə spesifikdir bunun üçün. Yəni, mən, buyurun. Sevda xanım, çox üzr istəyirəm. Qısa bir fasiləmiz olacaq. Fasilədən sonra davam eləyək olarmı? Tamaşaçımızın da diqqəti bizdə olsun. Xarici mütəxəssislərimiz də studiyamız olacaq. Davam eləyəcəyik. Biz davam edirik Sevda xanımla. Sevda xanım IRS klinikasının rəhbəri, bizim əzizimiz dəfələrlə efir vasitəsilə danışmışıq, amma üzünü göstərməmişdik Sevda xanım bugün. Üzünü göstərməm, mənim də səbəbini izah edirsiniz.
Yani doğrudan bir qərar. Həqiqətən qoy insanlar sizi tanısın Sevda xanım. Siz çox o qədər həssas və incəliklə yanaşırsınız ki işinizə. Biz Sevda xanımla efir sonrası o qədər danışırıq. Sonra xanım mən bu ideyaları düşünürəm, mən o insanlara belə kömək eləmək istəyirəm. Həm də burada düz bəlkə də efirimiz vasitəsilə bunu səsləndirmək qeyri-etik görünər. Amma məncə bunu səsləndirsəm yaxşıdır ki burada hətta Sevda xanım qiymətlərə belə xüsusi həssaslıqla yanaşır. O insanların hər dərdinə, hər probleminə həmişə deyir ki, sonra deyir serebral iflicdən övladı əziyyət çəkən valideynlər özü bir başqa qrupdur, özü başqa bir insandır. Onların özünün başqa bir köməyə ehtiyacı var və Sevda xanım hər bir o kateqoriya xüsusi bir həssaslığı və incəliyi ilə yanaşır. Mən qeyd elədiyim kimi çox sağ olun, çox gözəl söylədiniz hamısını. Yəni mənim fikirlərimdə hansısa qeyd elədiniz. Bu arada ona görə də daha da asanlaşdırdınız mənim danışmaqlarımı. Demək ki, Sona xanım, biz bu ideyə dedim nəyə görə qatıldıq? Fəlsəfə əsasən klinikanın fəlsəfəsi onun üzərində qurulub ki, biz serebral palsi uşaqlara, serebral iflicli uşaqlara kömək eləyək. Çünki bizdə hər bir servis var, demək ki, hər bir xidmətlər var, amma sırf onun üzərində dayanmaq istəyirəm və onun üzərində məhz nəyə görə özüm dayandım, mən sizə onu da söyləmişdim öncə ki, çünki çox insanlara deyirsiniz, məsələn, həkim çatdırmaları var, ola bilsin ki, onlar olduğu qədər çatdıra bilmirlər. Amma bu ideya sırf mənim özümdən qaynaqlanır deyə, mən çox istərdim ki, bunu efir vasitəsilə hər kəsə çatdırım, valideynlərə də çatdırım, həkimlərə də çatdırım və hər bir vətəndaşa çatdırım. Çünki bu problem cəmiyyətin problemidir, bu bizim problemimizdir, bu bizim balalarımızdır, bu bizim uşaqlarımızdır. Bu valideynlərin hər biri bir tarixə və bir, deyək ki, hekayə, tarixçiliyə var. Siz qulaq asarsan hər bir valideynə, təsəvvür edin ki, bəlkə həm də o qədər həyəcan, o qədər, nə bilim, ürək ağrısı keçirirsiniz ki, çox təəssüf ki, bunlar bu qədər problemlərin arasında daşılır. Bunların ən çox problemləri nədən qaynaqların? Bizim cəmiyyətdə bunlara gəlir mənbəyi kimi baxmaqdan. Yəni, çox insanlar, yəni ki, ola bilər ki, bəlkə mən bu verilişimdən sonra bir çoxları xoşuna gəlməz, bir çoxları irad tutarlar, nə bilim, nəyələr. Amma biz bunları danışaq ki, doğrudan da bu valideynlərə başlayaq yardım eləməyə. Çünki biz bunların hamısını marifləndirməliyik, biz insanları da marifləndirməliyik, biz serebral palsi uşaqların valideynlərini də marifləndirməliyik ki, bunlar hamısı aldanmasınlar. Çünki bizim bəzən indi yəqin efirdə göstərəcəksiniz videoroliklər, bizim valideynlər var hansılar ki, yəni ürək ağrısı ilə qeyd eləmək olar ki, bunlar dəfələrlə belə bir problemlərlə rastlaşıblar, bunları müəyyən bir aldatma ilə, bəli, müəyyən bir yerlərə mərkəzlərə dəvət edirlər, müəyyən bir en qədər pul alırlar və heç bir nəticə əldə eləmirlər. Mənim yanaşmam isə buna belədir ki, mütəxəssisləri yığmamın nəticəsi, yaxud başqa ölkələrlə sıx təmasda olması, yəni bunların hamısının yardım məqsədi ilə bunların mariflənilməsi üçün gördüyümüz işlər və görəcəyimiz işlər. Çünki biz hələ başlamışıq. Biz nəticə üzərində işimizi qurmaq istəyirik. Hə, təbii ki, əvvəlcə reklam olunur, tanıtım reklamı gedir. Sonra isə biz işimizi bunların əsasında hər bir insanın bizə yanaşması nəyin nəticəsi olacaq, bizim işimizin nəticəsi olacaqdır. Biz adətən fizioterapiyadan danışanda da Sevda xanım, bunu mütləq demək lazımdır. Çünki sizdə o periodun uzun olması da, məsafənin uzun olması. Məsələn, bir çox klinikalar var ki, tutalım sizə xərclənən pulun 3 qatını valideyn xərcləməsinə baxmayaraq, yəni orada məsələn 10, maksimum 15 günlük bir seans alır, amma siz bunu tam olaraq 21 gün təqdim edirsiniz valideynə. Bu özü də vacib bir məqamdır, yəni valideynin bilməsi lazım olan incəliklərdir. Bəli, biz deməli bu qiymət məsələsinə gələndə, serebral palsi uşaqların üzərində quranda, biz bunların devlət tərəfindən hansısa bir təvazimat alırlar. Və biz onun üzərində qurmuşuq ki, heç olmasa hər bir uşaq dövlətin verdiyi ilə öz malicəsini ala bilsin. Malicəsini ala bilsin, bəli. Və onun üzərində heç olmasa ildə 4 dəfə bunlar gəlib müalicəsini ala bilsinlər ki, davamlı olaraq bu uşaqlar baxımsız olsunlar. Yəni ki, baxımsız özünüz də bilirsiniz, heç olmasa özləri bağlı olmasınlar. Siz çox, yəni ki, bu serebral palsi uşaqlardan həyatlarını öyrənəndə, yaxud bunların valideynlərinin həyatlarını öyrənəndə, araşdıranda çox
diqqətimi çəkən çox bir, belə deyək ki, bəlkə cəmiyyət üçün də, hər kəs üçün də çox ağrılı bir hissdir. Bunların anaları haqqında. Yəni valideynlərdir ki, hansılar ki hər zaman deyirlər ki, bizi evladlarımızdan sonra dünyanı dəyişək. Bəli. Yəni xanım sözü deyəndə həmişə səsi titrəyir, onu diqqət eləyirəm. Mən o yüzdən yəni üzümü tuturam hər bir vətəndaşa, hər bir doktora deyək, həkimə, fizioterapevtə. Çox xahiş edirik. Bu valideynlərə çox həssaslıq yaraşsınlar. Bu valideynlər gəlir mənbəyi deyil, bu uşaqlar gəlir mənbəyi deyil. Ən azı biz yenə deyirəm ki, biz nə edəcəyik? Biz yəni başlamışıq, nəticə veririk və bir-iki kursda nəticə olmayacaqsa, bizim yəni Türkiyədən çox araşdırdığımız bir hocamız gəlibdi, doğrudan da bu sahədə illərini vermiş insandı və biz onunla konferansda da çox danışmışıq, yəni müzakirə eləmişik. Yəni bizim klinikin kurallarına uyan bir insan, fəlsəfəsinə uyan bir insan və biz çox istərdik ki, bərabər, yəni bizim planlarımız var, bərabər bu valideynləri marifləndirmək, çünki valideynlər aldanmasın deyə. Yəni elə bir şeylər var ki, məzən onun tədavisi yoxdur. Amma valideynlər gedirlər, siz desə bu valideynlər gedirlər, evlərini satırlar, hər şeylərini satırlar ki, uşaqları tədavi görsün. Çox həssas qurubu. Çox həssas, çox həssaslar. Yəni bir də sorun uşaq sorunu olduğunda, yəni ki, başa düşürsünüz, çox həssascasına hər kəs yalaşır bu mövzuya. Yəni, sonra bizdə Maria xanım... Doktor, Sevdə xanım, çox üzr istəyirəm. Mən istəyirəm sizin hər iki mütəxəssisinizi studiyaya dəvət edəyəm. Mənə deyilər ki, zamanımız daralır, çünki biz sonra idarə edə bilməyəcəyik. Çox yaxşı olar ki, hər iki mütəxəssisimizi studiyamıza dəvət edəyim görə. Lali Horus fizioterapevt və Maria Gisella fizioterapevt qonaqlarımız. Zəhmət olmasa buyurun studiyamıza və bizə Maria xanımla ünsiyyət qurmağımız üçün kömək eləyəcək. Fərid Həsənov tərcüməçimiz kulisdə, xoş gəlmişsiniz sizdə. You're welcome. We're glad to see you. Thanks. Buyurun zəhmət olmasa, Layla xanım, əyləşin. Merhaba. Sizdə görürüm. Merhaba. Xoş gəldiniz. Xoş bulduk. Bu abu havanı klinikada da hiss etdirirlər. İnanın, hər kəsə. Biz gedəndə də hər zaman orada elə bir dostca, mehribon bir abu hava yaranır ki... Biz elə bir fəlsəfə qurmuşuq ki, demək ki, biz qapıdan içəri girən, qarşılayandan tutmuş, xizmət göstərənəcən, hamı da sevgi olmalıdır və gülər üz olmalıdır. Həqiqətən, o uşaqlar Siz özünüz də görmüşsünüz uşaqlar necə həssaslar. Hər zaman bu uşaqlar, bir də Sona xanım, qeyd edeyim ki, bu uşaqlar çox həssaslar. Bəli. Çox həssaslar. Yəni, siz görmədiyiniz, hiss eləmədiyiniz bir şeyləri onlar hiss eləyirlər. Yəni, bundan istinad eləyərək biz fəlsəfəni də, yəni bu uşaqlara yanaşmağını da, valideynlərin yanaşmağını da elə qurmuşuq ki, inşallah, Biz heç kimin yanında mahcub olmarıq. İnşallah. Təbii ki, belə gözəl mütəxəssislərdən sonra ümumiyyətlə olmayacaqsınız. Sevdə xanım başına çox gözəl bir komanda toplayıb və bu mövzuda həm VIP xidmət olacaq, yəni böyüklər üçün də çox gözəl bir xüsusi bir kateqoriyada olacaq. Bu da klinikanın özəyidir və eyni zamanda da serebral iflicili uşaqlara xüsusi bir qayğı və diqqət olacaq ki, var. Yəni, müalicələr də davam edir. Xoş gəldiniz. Xoş bulduq. Çox şadam ki, siz gəldiniz studiyamızdasınız və bugün sizin də fikirlərinizi alacaq. Hocam, öncə sizdən başlayalım, olur mu? Sizdən öyrənəcəm, sizin iş taktikanız necədir? Uşaqlara necə kömək eləyəcəksiniz və Sevdə xanımla birlikdə o, necə deyim, yaratdığınız köməklik, necə deyim, bir qrupunda, bir komandasında həm vətənlərimizi nə ilə bağlı məlumatlandıracaq bugün? Evet, şimdi ben İstanbul Üniversitesi'nde okudum. 10 yıldan fazla İstanbul'da ve Türkiye'de çeşitli illerde hem görev yaptım hem de eğitimlere katıldım. Özellikle eğitimlerimi serebral palsili çocuklar üzerinde, Bobat terapisi, duyu bütünleme terapisi ve Şirot terapisi denen dünya çapında kabul edilmiş eğitimler ve kongrelere katıldım. Daha sonra Sevda Hanım'la da buraya davetiyle geldim. Burada göreve başladım. Burada daha çok tabii pediatrik rehabilitasyon üzerinde durmak istiyoruz. Özellikle serebral palsili çocuklarımızda Bobat terapisi üzerinde durmak istiyoruz. Bu çocuklara manuel terapi, mobilizasyon uygulamaları yaparak onları daha iyi noktalara getirmek istiyoruz. Ama şu unutulmamalıdır ki serebral palsi de illaki 0-5 yaş, 0-6 yaş ilk yaşlar olmak zorunda değil. Tabii ki çocuk bize ne kadar erken gelirse o kadar iyi. Ama 20 yaşında da 30 yaşında da bir serebral palsili
çocuğumuz olabilir ya da yetişkinimiz olabilir. Çünkü daha önce tedavi almamış ya da tedaviden fayda görmemiş olabilir. Bunlar için de mutlaka yapılacak şeyler vardır. Ya da 0-1 yaş arası özellikle riskli bebek dediğimiz grupta mesela anneler, babalar çocuğunda bir değişiklik fark edebilir. Mesela doğru emeklemiyordur ya da doğru oturmuyordur, dengesi çabuk düşüyordur ya da kolunu kaldırdığı zaman hızlıca yere düşüyordur. Bu şekilde değişiklik hissettikleri zaman lütfen hemen bize gelsinler. Biz onları en azından yönlendirebiliriz. Bunun dışında ortopedik rehabilitasyon, nörolojik rehabilitasyon ve onkolojik rehabilitasyon üzerinde durmaktayız. Mesela onkolojik rehabilitasyonda lenfödem terapisi diye bir terapi var. Özellikle meme kanseri sonrası göğsü memesi alınan kadınlarda kolda ve elin üzerinde şişlikler oluşur. İşte bu kadınlar koskoca bir kanseri yendikten sonra bir de böyle bir durumla karşı karşıya geldiklerinde müthiş bir psikoloji bozulması yaşarlar. Yani. Bunda lenfödem manuel drenajı, aynı zamanda da bantlama dediğimiz bir metotla çok güzel sonuçlar almaktayız. Yine ortopedik rehabilitasyonda kırık sonrası rehabilitasyon, diz protezi sonrası rehabilitasyonda işte kinezyoterapi ve elektroterapiden faydalanmaktayız. Aynı zamanda nörolojik rehabilitasyonda felç geçirmiş hastalarımız olabilir. Hemiplejik rehabilitasyon ve Parkinson hastalarımıza elimizden geldiği kadar tabii ki COVID-19 tedbirlerimizi öncelik tanıyarak, Dünya Sağlık Örgütü'nün kurallarını uyarak elimizden geldiğince yardımcı oluyoruz. Yani valideynlerimiz de üreyle öz evlatlarını hevaliliye bilirler. Hal-hazırda bir sujetimiz olacak, ama onu izleyeceğiz, səhv etmirəmsi. Onu da həmin sujetimizi izleyip ardından Maria Hanım'a keçəcəyik, onun məsləhətlərini və bu klinikada fəaliyyəti barəsində öyrənəcəyik. Zəhmət olmasa izləyək. Mən Aksafa rayonundan gəlmişəm buraya. Mənim nəvəm 7 ildi serebriyal iflicdir, anadan gəlmə. Çox yerlərdə olduq, çox yerlərdə müalicələr elətdirdik. Hamısı yanlış getdi müalicələri. Nəsə aradıq, axtardıq, bu xəstəxana, bu rehabilitasiya mərkəzini tapdıq. Buradakı işçilərə, buranın başçısına, Sevdə xanıma öz minnətdarlığımı bildirirəm. Onlar bizi çox yaxşı qarşıladılar. 20 gündür biz buradayıq. 20 gündə əməllicə irəliləyişlər var. Gördüyünüz kimi, bax, əlindəki oyuncaqları sərbəst özü oynada bilir. Bu əlindən o əlinə ala bilir. Ayaqlarında tonuslar, çox ölü yumuşalmalar var. Əməliyyat demişdilər bizə. Haraya getdik, bizə hamı əməliyyat dedi ki, bu uşaq gərək bombadan əməliyyat ola. Çox şükür, Nazilə xanımın sayəsində bunun üçün baxırsan ki, fərq eləyib bombasındakı o əyilmələr, sümüyü qabarıb qırağa çıxmışdı. Onlar hamısı çəkilib, düzəliblər. Nə deyim, valla çox gözəl, çox razıyam. Həmi qiyməti sərfəli, həmi gözəl işçiləri, həmi təmizlik, səliqə, səhman, hər bir şey, rəhbərlikdən, bütün işçilərdən, hamısına, yerdən göyə qədər razıyam. Mən öz adımdan deyirəm. Bütün valideynlərə də xahiş eləyirəm ki, balalarını heç vaxt yanlış yerə aparmasınlar. Biz 7 ildir varımızdan yox olduq. Biz daima Ayrız Klinikasının o uğurları barəsində tamaşaçımıza məlumat verəcəyik və o valideynlərin sevincini sizinlə paylaşacaq. Mən istəyərdim, fasiləmizdən öncə, sujetdən öncə Maria xanımla danışacaqdır. Tərcüməçimiz bizə kömək eləyəcək. Mən istəyərdim Maria xanımın da öz dilindən eşidək. Ümumiyyətlə, Sevda xanım çox həvəslidir ki, xarici mütəxəssislər təcrübəsi olan insanlarla işləsin və burada həmvətənlərimizə maksimum xidmət göstərə bilsin. From abroad into the clinics, so and we would like to get your opinion about this. Biz severek sizi dinleyirik. And also, please briefly introduce yourself. Okay, first, thank you for having me here in your program. We are delighted to be here, especially in this type of programs where we talk about. Xüsusilə sağlamlıqla bağlı programların olmasını yüksək qiymət edirəm. So I'm glad to be part of. ARS klinikasının bir hissəsi olmaqdan və orada işləməkdən, onlarla məşəşlik etməkdən çox şadım. My experience is basically in orthopedics and sports. Mənim təcrübəm daha çox ortopedik və artıq 20 ilə çoxdur ki, mən bu sahədə təcrübəm var. I am passionate about my work. Mən öz işimi çox sevirəm. When I see my patients, I love what I do. Nə zaman görürük ki, mənim xəstələrim özlərini yaxşı hiss edir, mən də özümü şən hiss edirəm. And this time I'm here in Azerbaijan.
Azərbaycanda olmaq, bu hazırda Azərbaycandayam və bunu yüksək imkan kimi qiymətləndirirəm və məni çox yaxşı qarşıladılar. Özümü artıq öz ölkəmdə kimi hiss edirəm. Gəlin biraz fizioterapiyadan danışaq və mən öz fəaliyyətim barədə məlumat vermək istərdim, nə iş görürəm ERS klinikasında. So basically my experience as I said before, əsasən mənim experience təcrübəm deməli bu sahədədir, yəni cerebral fizlə bağlı. Okay. So my main goal with my patients is to make feel better. Əsas vacib rolum ondan ibarət ki, öz pasiyentlərimi özlərini yaxşı, daha yaxşı hiss etmələri üçün çalışıram. Basically my goal when I am treating my patients just to meet their expectations. Mən nə zaman ki öz müştərilərimlə, öz deməli xəstələrimlə danışıram, onların gözləntilərini öyrənməyə çalışıram ilk növbədə. Və digər həkimlərlə də qarşılıqlı şəkildə işləyirik. Və biz birlikdə işləyərək həmin şəxslərə, həmin müştərilərə qarşı, pasiyentlərə qarşı öz belə deyək öz xidmətlərimizi daha yaxşı xidmət verməkdən ibarətdir bizim əsas məqsədimiz. Hazırda lazer, şok terapiya, magnetik terapiya kimi imkanlarımız var hazırda. Bu hazırda bizim olanların bir hissəsidir. Bunlar əlavə biz həmçinin öz imkanlarımızı genişləndirməyi düşünürük. So my approach is basically mənim bu məsələyə münasibətim on improve that that patients movements how they perform at work, pasiyentlərin hərəkətliliyini artırmaq, onların gündəlik tapşırıqları necə yerinə yetirməklərini izləmək və onları nəzarət etmək. Plus my manual therapy techniques. Bundan əlavə magnetik terapiya, eyni zamanda idman terapiyası da bizdə mövcuddur. Hazırda bütün xəstələrimizi cəsarətləndirməyə çalışıram ki, onlar bu işdə öz güclərini, özlərini daha yaxşı, belə deyək, bununla mübarizədə özləri də cəlb olsunlar, özləri də pandemiya dövründə də fəaliyyətimizi davam etdirmək çox vacibdir. Biz hazırda pasiyentlərin davranışları, onların hərəkəti üzərində işləyirik. Bu fizioterapiyanın etdiyi fizioterapiyanın əsas məqsədi də bundan ibarət ki, müştərilərin, pasiyentlərin hərəkətlərini təmin etməkdir. Onların biz çalışırıq ki, onlar əllərində olan bütün imkanlardan istifadə edərək öz hərəkətlərini yaxşılaşdırsınlar. Nə gözəl. Ümumiyyətlə, Sevda xanımla biz danışanda, Sevda xanım dedi ki, həm mütəxəssislərimiz barəsində ayrı-ayrılıq da danışdı, həm insanların əmin əllərdə olması üçün mütəxəssislərimizə, yəni bugün belə bir efir təqdim elədik tamaşaçımıza. Eyni zamanda Sevda xanım dedi ki, təkcə biz klinikayla yekunlaşmayacağıq. Yəni bizim işlərimiz klinikayla yekunlaşmayacaq. Biz hətta xanım mütəxəssislərimizlə hətta evdə necə qayğı göstərilir həmin uşaqlara, bizim etdiyimiz zəhmətin ardı evdə davam olunurmu? Valideynlər bizim dediklərimizi eləyirmi? Hələ buna da bir nəzarət eləyəcəyik. Yəni biz o uşaqlara hər tərəfli dayaq olacağıq. Proqramların deməli tərkibində bir də o var ki, biz həftədə bir dəfə valideynləri ziyarət eləyəcəyik. Görə bu valideynlər bu uşaqlarla necə rəftar eləyirlər? İdman keçirlərmi, keçmirlərmi? Çünki uşaqlar gəlirlər terapiyaya, amma bu terapiya ilə kifayətlənmirlər, idmanla kifayətlənmirlər. Çünki bir də baxaq görək, bunlar hansı şəraitdə yaşayırlar. Çünki biz üzümüzü tuturuq, doğrudan da bizim klinikaya çox yardım, yəni bu işdə çox xeyirxah insanlar var, hansılar ki, bizə köməklik göstəriblər. Onlara bunlar öz təşəkkürümüzü bildiririk buradan, ekran vasitəsilə. Nə gözəl. Bəli. İnşallah bunlar da davam eləyər və doğrudan da biz nəzərdə tutduğumuz bütün bu yardımlarımı deyək, bu diqqətlərimi bu uşaqlara hamısını həyata keçirək. Bir də sona yəni xanım, arzularınız bitməz tükənməzdir uşaqlarla bağlı. Zaten insan elədir, yaşamaq gözəldir. Bəli. Bilirsiniz, hər şeydə dünyanı da xilas edən gözəllikdir.
İnsanın içi gözəl olmalıdır, dışı gözəl olmalıdır, amacı gözəl olmalıdır, prinsipləri gözəl olmalıdır, yaşam tərzi gözəl olmalıdır ki, biz bu insanlara gözəllik verə bilək. Yəni. Nə xoş bizə ki, əgər biz doğrudan da haradasa bu insanların yükünü biraz da yüngülləşdirə bilirik. Mən sizə dediyim kimi, bu valideynlər o qədər həssasdır ki, bir çoban desə ki, bir ot sizin uşağınız üçün dərmandır, o valideyn gedib evini satıb verəcək. Bəli. Yəni, çox üzvü tutam, xayiş edirəm. Bunlar gəlir mən bəy deyil. Yəni. Bundan istəyir, buyurun. Sevda xanım, çox özür istəyirəm. Sizin klikanızdan o görüntülər var. Yəni, onları izləyək, zamanımız qısalır. Zəhmət olmasa onu gətirin ekrana. Zeynəb Sevinç. Qaranbar rayonundan gəlmişik. Çox yerlərdə olmuşuq, heç bir effekt olmuyor. Bura gələndən 21-ci günümüzdür. Boynunu saxlayır. Çox böyük effekt var. Sağ olsun buranın müdiriyyəti. Bizə çox güzəştlər elədi. Bu valideyn haqqında danışmaq istəyirəm. Çünki yenə deyirəm ki, hamısı bir tarixdir. Yəni, bir deyək ki, filmdir. Bu xanım bir də gəlirlər, mənə məlumat verirlər ki, bu xanım gəlibdir və deyir ki, hansısa müəyyən bir endirim istəyir. Dedim ki, məlumat verirlər, xanım Goranboydan gəlir, siz təsəvvür edin, 4 saat yol gəlib. Uşaq görün, yəni bunun danışmaqda bunun səbəbi nədir? Həmin o həkimlərə, valideynlərimə üzümü tuturam. Adam 4 saat yol gələcəkdir, gəlib tədavi götürəcəkdir və 4 saat yolu təkrarən dönəcəkdir. Və bu nəzərdə tutur ki, 21 gün tədavi zamanı getsin, gəlsin. Bir də maşın tutur, maşına pul ödəyəcəkdir. Siz inanırsınız, mən gəlib xanıma yaxınlaşanda bu əhvalat mənə ağlatdı. Bəli, mən də danışmışdınız bu hadisəni. Yəni, siz görün ki, bu valideynlər nəyə qatlanır? Bunu deməyimin səbəbi odur ki, hər kəs vicdanla, nə bilim, namusla yanaşsın. Təmiz ürəklə, çünki hər kəsin evladı var. Yəni. Biz gözləyirik ki, bəzən evladlarımız müəyyən bir vaxta oturacaqdır, müəyyən bir vaxta oturacaqdır. Siz təsəvvür edin ki, bu valideynlər gecə gündüz gözləyirlər ki, uşaqları bir kəlmə söz desin. Gözləyirlər ki, uşaqları məhləsin, gözləyirlər ki, uşaqları yerisin. Yəni. Daha bir görüntümüz var, izləyək zəhmət olmasa. Allah bir deyə etmirəm, Mingəçevirdən gəlmişik. 5 ildir ki, gəzirəm, gəzmədiyim, getmədiyim xəstəxanalarda qalmayıbdı. Amma indi 5 gündür bu ARS klinikasına gəlmişik, uşağımın əlində irəliləyişlər oldu. Uşağımın əlləri belə gələndə açılmırdı. 5 gündə bu nəticəni görmüşük. Yəni, çox yerlərə getdim, mənə ağlatdılar ki, uşaq yeriyəcək, effekt olacaq, amma heç bir effekt, heç bir irəliləyiş görmədim. Klinikanın rəhbəri ilə öz təşəkkürümü bildirəm ki, belə bir klinika açıb bizə, uşaqlarımıza kömək olurlar, dəstək olurlar. Qiymətlər münasibdir. Biz elə bir ki, verirdik başqa klinikalara yüksək pulları, amma burada ən azından 2 saat idman gedir. Çox aşağı münasib qiymətlərdir. Mən burada gəldim, burada gördüm. Yəni, uşağımda da bu nəticələri görmüşəm. Yenə də öz təşəkkürümü bildirəm bütün kollektivə, bütün işçilərinə. Sevda xanım, buyurun, dinləyək sizi. Az qalır artıq efirimizin sonunda. Orada həmin bu valideyn təsəvvür edin ki, evini belə satıbdır uşağının malicəsi üçün 5 ildə tökür. Yəni, özünüz də gördünüz, hər kəsin bir balaca tarixçəsi var. Yəni ki, bunun üstə geniş ətrafda o birisi verilişlərə danışacaq. İnşallah bizim mütəxəssislərimiz, başqa mütəxəssislərimiz də var. Onlar da gəlib ətraflı bütün xəstəliklər haqqında, bizim proqramlar haqqında, klinikanın fəlsəfəsi haqqında hamısını danışacaq. Və inşallah, yenə deyirəm ki, biz indi tanıtım reklamları aparıq, amma biz nəticələrə inanırıq və nəticələr əsasında öz işimizi qururuq. Bəli, və həmişə Sevda xanım deyir ki, bu mövzuda özümüzə bir hesabatımız var. Təşəkkür edirəm bugün studiyamıza qonaq olduğu üçün ARS klinikası rəhbəri Sevda xanım Məmmədovə sizə təşəkkür edirik. Əmali Güsella təşəkkür edirik gəldiyiniz üçün fizioterapeutimiz və daha bir gözəl mütəxəssimiz Lalə Horuz fizioterapiya studiyamızın qonağı idi və hər üç xanımımıza uğurlar arzu edirik. Komanda gördüyünüz üç nəfərdən ibarət deyil, gözəl və gülərüz bir komanda sizi gözləyir orada. Sağ olun. Təşəkkür edirik. Sizin də bayramınız mübarək. Özünüzə yaxşı baxın. Sağ olun.